Salam dəyərli izləyicilərim. Bu günləri sizə RS96 modeli pres bağlayanımız təqdim edirəm. RS96 modeli fərqli, eksklüziv bir pres bağlayandır. Buyurun. 2 yavalıdır. Qrup sürəti 540. Lazım olan at gücü 50, 60. Barmaqların sayı 110. Bu pres bağlayan traktorun arxasıyla gedir. Sağa, sola yolun dəyişir. Düz pres bağlayan arxasına olur. Hər iki tərəfdə pres bağlayan üçün iplər qoyulur bura. Hər iki tərəfdə var. Biri sağda, biri solda. Bağlama qrupu iki iplidir, plast iplidir. Mexaniki sayğacı var və biz elektron sayğac da artıq sifariş verdik. Zavodakı elektron sayğac da bizim üçün istehsal eləsin. Burada ventilyator da var. Dəyərli izləyicilər, 20% ilkin ödənişlə RS 96 model pres bağlayanımıza siz də sahib olun. Zəmanət 18 ay.